Xoş gördük. Bilirəm, çoxdandır görünmürdüm. Layallığınızı ümid edib geri qayıtmışam. Yadınızdadırsa, mütaliə hesabatlarının birində Amerikalı yazıcı Suzanna Cassi'nin yarımçıq qalmış həyat romanından danışanda söz vermişdim ki, bir gün Cəlil Məmmədquluzadənin əziz xatirəsinə Dəli Yığıncağı adlı bir siyahı hazırlayacağam. Bu siyahıya psixoloji problemləri olan bütün qəhrəmanları və əsərləri daxil edəcəm. Sonra annotasiyası ilə tanış oldum. Bəlli oldu ki, hadisələr psixiatrik xəstəxanada cərəyan edir. Mən də bu cür əsərləri xoşlayıram. Hətta fikrimdə var ki, bir dəfə Dəli Yığıncağı adında siyahı formatında video hazırlayım. Bəli, o gün bugündür. Həmin siyahının birinci hissəsi ilə qarşınızdayım. Birinci qonağım sarsıntıları, daxili təlatümləri, sənətə olan ehtirası ilə nəinki rəssamlıq tarixinə, ədəbiyyat tarixinin də adını yazdırmış rəssam Van Goghdur. Onun yazıcı Irving Stone'un qələmindən çıxmış, bədiləşdirilmiş bioqrafiyası olan Yaşamaq yanğısı əsərində nəinki yaradıcılığı ilə, qaranlığı ilə mübarizəsinə də şahid oluruq. Müəllif romanında rəssamın həyat və yaradıcılığı ilə bağlı konspiroloji və qeyri-konspiroloji bütün nəzəriyyələri əhatə edib. Qulağını kəsməyindən tutmuş, həkimini güllələməyinə kimi. Bu da azmış kimi oxucunu bütün bunların konspirologiya olmadığına inandırır. İnandırmaq qabiliyyəti zəif olsa da, siyahıda yer alan növbəti yazıcı Paulo Coelho və onun Veronika ölmək qərarına gəlir əsəridir. Bu roman Coelho'dan bəyəndiyim iki əsərdən biridir. İntihar cəhdi uğursuzluqla nəticələnən Veronika yerləşdirildiyi dispanserdə depressiya ilə mübarizə aparır. Başqalarının hekayələrində özünü tapmağa, ümidsizliklə ümidin toqquşmasında həyatına anlam qatmağa çalışır. Siyahıda yer alan növbəti qəhrəmanımız da psixoloji çöküş yaşayan bir qadındır. Söhbət Amerikalı yazıcı Tennessee Williams'ın Arzu adlı tramvay piyesinin baş qəhrəmanı Blanche Dubois'dan gedir. Bu obraz o qədər güclü bir obrazdır ki, əsərin film adaptasiyasında Blanche rolunu canlandıran aktrisa Vivien Leigh'nin şəxsi həyatına, psixoloji durumuna da çox ağır təsir göstərib. Aktrisa ruhən sarsılmış, reallıqla xəyallar arasında qalmış bir obrazla dərin empatiya qurmağa çalışarkən güclü emosional gərginlik yaşayıb. Bipolyar pozğunluğu ağırlaşıb. Çəkilişlər zamanı qəhrəmandakı paranoya və ümidsizlik hisslərini gündəlik həyatına daşıyıb. Depressiv epizodlar və əsəb tutmaları yaşayıb. Arzu adlı tramvay Vivien Leigh üçün karyerasının zirvəsi, həm də şəxsi həyatının eniş nöqtəsi olub. Bu roluna görə Oscar mükafatı qazansa da uzun illər psixoloji vəziyyətinə görə müalicə almalı olub. Mövzu ilə bağlı qeyd edəcəyim 4-cü roman da sevimli əsərlərimdəndir. Bu Haruki Murakami'nin Norveç meşəsi əsəridir. Romandakı qadın qəhrəmanlardan biri Naoka psixoloji cəhətdən ən mürəkkəb və faciəvi obrazlardan biridir. Sevgilisinin qəfil intiharından sonra dərin mənəvi sarsıntı keçirən Naoka içindəki boşluğun öhdəsindən tək başına gələ bilmir. Ağır depressiv mərhələyə addım atır. Gündəlik həyatda ən bəsit münasibətləri belə idarə etməkdə çətinlik çəkir. Özünü real dünyadan təcrid etməyə başlayır. Bu səbəbdən sanatoriyaya yerləşdirilən Naoka müalicələrə, yaxınlarının dəstəyinə baxmayaraq qaranlığından qurtula bilmir. Qaranlığı ilə yaşamaq məcburiyyətində qalan növbəti qonağımız Amerika ədəbiyyatının nəhənglərindən hesab edilən William Faulknerin təhkiyə üslubu ilə fərqlənən Səs və Qəzəb əsərinin Benjisidir. Əsərdə Kompsonlar ailəsinin son beşiyi olan Benji əqli geriliyi olan bir obraz kimi təqdim edilir. O dünyanı da fikirləri, düşüncələri, qorxuları, xatirələri kimi pərakəndə şəkildə qavrayır. Əsərin birinci hissəsi tamamilə Benjinin şüur axını şəklində qələmə alınır. Hadisələr onun dağınıq baxış bucağından təqdim edilir. Benji həm saflığın və məsumluğun, həm də Kompsonlar ailəsinin tənəzzül simvoludur. Zaman anlayışı olmayan bu obraz həyatın çətinlikləri ilə bacarmır. Onun timsalında bir ailənin çöküşünü və gələcəklə bağlı ümidlərinin sönməsini görürük. Bu kədərli hekayələr bizə həm də onu öyrədir ki, hər qaranlıqda bir işıq, hər ağrıda bir ümidi olmur. Bəzən savaşlarımızda tək qalmalı oluruq. Tək başına isə gücümüz çatmır və bəzən ən qorxulu düşmənimiz zehnimizdə gizlənir. Bununla belə ədəbiyyatın möcüzəvi təsiri nəticəsində bu hekayələrin sadəcə ağrıdan ibarət olmadığını, onların həm dirənişin, iradənin, ruhun təzahürü olduğunu görürük. Növbəti mübarizə hekayələrində görüşənədək.